Hər vaxtınız xeyir gənclər. Bugün sizi Gənclərin Sağlamlıq Festivalından salamlayırıq. Növbəti dəqiqələrdə çox maraqlı hadisələr yaşanacaq. Bizi izləməyə davam edin. Bugün bütün dünyada beynəlxalq fiziki aktivlik günüdür və biz artıq təxminən 6 ildir ki, bu gün münasibəti ilə məhz sağlamlıq festivallarını keçiririk. Biz bu festivallar vasitəsilə çalışırıq ki, gənclərimizi sağlam həyat tərzinə dəvət edək. Çünki bir var böyük idman, peşəkar idman, eyni zamanda insan bu böyük idmanda olmaya bilər, amma öz sağlamlığı üçün, öz fiziki inkişafı üçün idmanın bu və digər növünə məşğul olmasını təşviq etmək bizim əsas vəzifələrdəndir. Və bu festival vasitəsilə bir növ həm sağlam asitə vaxtının təşkili, bir qədər əyləncə, eyni zamanda idman növləri və hər festivalda müəyyən istiqamət götürülür. Bu dəfə topla əlaqəli olan idman növləri tətbiq olunub. Çox maraqla bizim məktəblilər iştirak edir, yarışdır. Və eyni zamanda burada bizim gördüyünüz kimi idmanımızın tanınmış simaları da iştirak edir. Bir növ onlar da idmanla maraqlanan gənclər üçün nümunə olan insanlardır. Və mən inanıram ki, bizim bu layihələr çərçivəsində bugün sadəcə olaraq məktəbli kimi yarışa qatılan uşaqlar arasında gələcəkdə doğrudan da Azərbaycan idmanının ulduzuna çevrilə biləcək uşaqlar yetişməkdədir. Sədaları altında həm əyləndilər, həm də isinmə hərəkətləri etdilər. İndi isə yarışlara start verildi.
Müəllim, oyunlar bitdi. Artıq siz bütün qiymətləndirməni etdiniz. Maraqlıdır ki, nəticələr necədir? Ümumiyyətlə, hansı sahədə daha çox nəticə var, daha yüksəkdir ballar və hansı rayondur? Xatırladım ki, Ümumdünya Fiziki Aktivlik Gününə əsr olmuş yarış daha çox 6-8 sinif şagirdlər arasında keçirildi. Burada əsasən estafet 5 mərhələdən ibarət olan estafet yarışları özü gərgin və maraqlı mübarizə şəraitində keçdi. Bundan başqa bizim basketbol, voleybol, futbol, handbol və boçya idman növləri üzrə də yarışlar gərgin mübarizə şəraitində keçirilmişdi. Biz sadəcə olaraq ümumi hər bir idman növündə tutulan yerlər və xalların cəminə hesablayaraq nəticəni çıxardıq. Burada müəyyən komandalar var ki, futbol yönümlüydü. Məsələn, Sabahı rayonu futbolda daha yüksək nəticə əldə etsə də, amma ümumi nəticədə onlar 11-ci yer əldə etdilər. Mən əsasən onu vurğulamaq istəyirəm ki, məsələn, Binəqədi rayonu ilə Nərimanov 45 rayonu 1-ci-2-ci yer tutan komandalar 33 xalla 1-ci-2-ci yeri bölüşdürürdülər. Sadəcə olaraq onların tutduğu yerlər və medallar əsasında kim daha çox əyarı yüksək olan medal qazanıbsa, buna görə yerlər təyin olundu. Loving me is loving danger. Your heart is bound to break. I walk alone in the night, neath the pale moon. Loving's for the fools. Baby, beware of my vibe. I'm alone, I'm alone, I'm a lone wolf. Hər birinizi bu qalibiyyət münasibəti ilə təbrik edirəm. Uğurlarınız bol olsun. Təəssüratlarınız necədir? Yaxşı. Əla. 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 Yəni digər komandaları tam olaraq geridə qoydunuz. Bir çox komanda yarışırdı. Necə oldu? Yəni necə hazırlaşmışdınız bu yarışlara? Özümüzə heç inanmırdıq. Tərənnəmə çox kömək oldu bizdə ona görə. Bir ay üstündə hazırlaşdı tərənnəmə bizə, kömək elədi. Yarışda qalibə. Dostlar, maraqlıdır ki, bax, ən deyək ki, sizin üçün çətin məqam hansı oldu? Mənim estafetdə yarışında mənim bizə başqa komandalar çətinlik törətdi, amma biz burada qalib gəlməyə başladıq. Amma bizim üçün demək olar ki, çətin məqam yox idi. Afərin sizə, uğurlarınız bol olsun. Sağ olun. İstədim beş qodu isilsin məni, məhəbbət başqa cür bir aləmimi. Bilir silmək istədiyim yer adi o deyilmiş şəhərimimiş. Get, daha bir dəfəlik çox get, məni bir dəfəlik dərk et. Mənsiz yaşayım hər gün, mənsizliyi dərk et. Get, get, daha bir dəfəlik çox get, məni bir dəfəlik dərk et. Mənsiz yaşayım hər gün, mənsizliyi dərk et. Maqi davam edir. Müxbirlərimizin hazırladığı süjetə baxandan sonra yenidən studiyamıza qayıdacaq. Maqi bu dəfə Azərbaycan Milli Antidoping Agentliyinin təşkilatçılığı ilə Dənizkənarı Milli Parkda keçirilən tədbirdən xəbər verir. Ədalətli İdman Günü. Biz bu tədbiri aparmaqla göstərmək istəyirik ki, biz təmiz idmanı dəstəkləyirik və qabaqdakı planlarımızda daha da ciddiləşdirməkdir hər şeyi və birgə bütün ölkə ilə birlikdə, bütün idman ailəsi ilə birlikdə biz bu mübarizəni birlikdə aparacağıq.
Tədbirdə Milli Antidoping Agentliyinin fəaliyyəti, qadağan olunmuş preparatlardan istifadəyə qarşı görülən tədbirlər, idmançıların maarifləndirilməsi istiqamətində həyata keçirilən layihələr və perspektivlər haqqında məlumat verildi. Peşəkar idmançılarımız ədalətli idman prinsiplərinin vacibliyi, istifadəsi qadağan olunmuş preparatların qəbulunun idmançıların sağlamlığına və karyerasına zərərləri barədə danışdılar. Çıxışlardan sonra Azərbaycan Milli Antidoping Agentliyinin fəaliyyətindən bəhs edən video çarx nümayiş olundu. Dopingsiz idman mədəniyyətini. Müxtəlif idman növləri üzrə qeyri-bərabər şərtlə keçirilən yarışlar əyani nümayiş olundu. Milli Antidoping Agentliyi artıq neçə illərdir ki, ədalətli oyunlar hərəkatının fəal üzvüdür. Bu, idmançılarımızın beynəlxalq arenalarda uğurlu çıxışlarını təmin edir. Kompüter oyunları həvəskarlarına yeni xəbər. Gənclər və İdman Nazirliyinin və Azdimension şirkətinin birgə təşkilatçılığı ilə sonuncu dalan kompüter oyunu təqdim edildi. Artıq bir neçə ildir ki, Gənclər və İdman Nazirliyi olaraq gənclərin informasiya texnologiyaları sahəsində təşəbbüslərinə dəstək veririk və bugün təqdim olunan növbəti milli kompüter oyunu həmin demək proqram çərçivəsindədir. Oyun vasitəsilə Azərbaycanın mədəniyyətinin, tarixinin belə deyək də, dünya kompüter oyunları autoriz çərçivəsində təbliğ olunması nəzərdə tutulur. Eyni zamanda gənclərimizin azda vaxtının təşkili bu oyun vasitəsilə yeni texnologiyalar, yəni kompüter texnologiyalarının onlar arasında təbliğ edilməsi, biliklərinin daha da təkmilləşdirilməsidir. Oyunun yaradıcıları peşəkar komandadır, kreativ düşüncəli və bacarıqlı gənclərdir. Oyundakı hadisələr Bakıda, əsasən də İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğunun ərazisində cərəyan edir. Oyunun baş qəhrəmanı olan alimin, qədim zərdüşlərin müqəddəs kitabı olan Avestada yazılanlara istinadən bir missiyası var. Bu məqsədlə o, simvolları çözməli, içəri şəhər küçələrində gizlədilmiş artefaktları tapmalı, şər qüvvələrlə mübarizə aparmalıdır. İçəri şəhərdə başlanan maceralar Xəzər dənizi sularına qərq olmuş Səbail qalasında davam edir. Rasim, xoş gəlmişsiniz. Bax, həyatını səyahətlərə, ekstrimlərə həsr edən kəs düşünürəm ki, maraqlı həmsöhbət olmalıdır. Bax, doğrudan da elə idman hara, tarix hara, necə oldu ki, tarix fakültəsinə qəbul oldun, daha sonra bu cür idman, ekstrim həyatına, deyək ki, rəng qatdı. Çox sağ olun, çağırdığınıza görə də təşəkkür edirəm sizə. Belə deyək də, mən əslində tarix fakültəsini qutaranda ümumiyyətlə, belə deyək, harasa getməyi ya turizmlə bağlı, harasa ölkəyə səyahət, hansısa bir ölkəyə səyahət etməyi planlaşdırmırdım ümumiyyətlə. Yəni, hər şey başladı 2014-cü ildə. 2014-cü ildə qardaşım İngiltərəyə getməli idi işlərlə bağlı. Belə, mən də Manchester United fanatıyam, bir futbol klubu kimi. Yəni, mən dedim ki, mən də getmək istəyirəm. Arzum o idi ki, Old Trafford-da olmaq və Old Trafford-da görmək. Yəni, belə başladı ilk dəfə olaraq Old Trafford-da getdim, Manchester-ı gördüm və İngiltərəni gəzdim. Sonra daha sonra Wales-ə getdik. Yəni, belə hər şey başladı. Yenə bu səyahətinə, deyək ki, maraq da yenə idmana olan sevgindən qaynaqlandı. İdmana olan, bəli, idmana olan sevgindən qaynaqlandı. İdman növlərindən də belə deyək, mən professional məşğul olmuram. Ancaq həvəskar kimi müxtəlif idman növləri ilə həmişə məşğul olmuşam. Sadəcə, hal-hazırda da məsələn, dağlara həvəsim olduğuna görə standart olaraq gərək formada qalsın insan. Yəni, fiziki forma gərək düşməsin. Ona görə daimi olaraq, davamlı olaraq belə idmanla məşğul oluram ki, formanı saxlayayım. Rasim, bax, maraqlıdır, bu qədər idman növü ilə məşğulsuz. Bir neçə idman növü var burada. Bunlar bir-biri ilə əlaqəlidir, yoxsa necə? Yox, heç bir əslində bir-birinə əlaqəli deyil. Mən futbolu sevirəm, mən ağır atletika, crossfit, yəni bunların hamısı stolsu, tenisdir deyək.
Ya bunların heç birinin bir-birinə əlaqəsi yoxdur. Sadəcə belə deyim, ümumi idmanı sevdiyimə görə hamısına ayrı-ayrı maraqlar var. Bax, Rasim ilk dəfə səyahətə deyək ki, 4 il bundan qabaq bəli. Çıxıb və bundan da deyək ki, həyatında bir səyahət böyük bir yer alıb. Bəli, belə deyək, əməlli ciddi bir xəstəlikdir bu. Yəni əməlli başlı bir xəstəliyə yoluxmuşam, belə deyək, səyahət xəstəliyinə. Yəni səyahətdən başlamısınız, indi də səsiniz deyək ki, zirvələrdən gəlir. Bəli, səyahətə başladıq və 2015-ci ildə İsrafil Aşılovun Bakıda çıxışı oldu. Yəni dağlarla bağlı bir layihədə görüşdük. Yəni orada Everestin fətindən danışdı. Düz dağlar fəth olunmur, amma yenə də biz Lord desək fətindən danışdı. Və o anda dağlara qarşı böyük bir maraq yarandı və belə 2016-cı ilin fevral ayıdır. Uca artıq qardaşımla qərarı gəldi ki, yəni başlayaq, yəni gəzməyi dağlardan başlayaq. Belə oldu ki, ilk dəfə olaraq Afrikanın ən hündür zirvəsi Kilimanjaroya qalxdıq. Filmlərdə əlbəttə ki, qəhrəmanları izləmişik, alpinistləri, elə dağları fəth edənləri. Amma indi qəhrəman demək olar ki, mənim qarşımda eləşib. Maraqlıdır. Həmin, deyək ki, zirvələrə qalxanda hansı hissləri keçirirsiniz? Əslində, zirvəyə qalxanda yəni, belə hiss olaraq nə keçirdiyimi yəni, mümkün deyil anlatmağım. Bu, qeyri-adi bir hissdir. Yəni, çox adam deyir ki, dağlara nəyə girsən, nə işin var orada, yəni, mənasızdır, yəni, dostlarım, ətrafım, yəni, dağda nə tapmısan. Sadəcə bunu getməyən adama anlatmağım qeyri-mümkündür. Gələ insan orada olsun ki, onu hiss eləyəsən. İlk dəfə olaraq özdə mən dağa qalxanda, yəni Kilimanjaroda olanda, aşağı düşəndə mən deyirdim ki, mən bir də ömrüm boyu dağa qalxmaram. Amma düşdük, sadəcə bir gün keçdi. Özü gəzə bilmirdi, ayaqlar ağrıyırdı. Düşdük, cəmi bir gün keçdi. Uca səhər artıq planlaşdırırdı ki, növbət hansı dağa qalxaq, yəni qarşımıza belə bir məqsəd qoymuşuq. İnşallah qismət olsa çatarıq o məqsədə. Yəni Seven Summit deyə bir proqram var. Yəni, ən materiklərin, kontinentlərin ən hündür zirvələri, hər kontinentin ayrı-ayrıqda ən hündür zirvələri və 7 vulkan belə bir proqram var. Yəni, bunları hal-hazırda çalışırıq ki, qutaraq, hamısını bir-bir eləyə tamamlayaq. Düzdür, uzun bir prosesdir, amma indi hal-hazırda 7 zirvədən 3-ünü tamamlamışıq, yəni 3 il ərzində. Yəni, görək deyindir, qismət olsa arxası da gələr. Bəs bu zirvələrə qalxmaq istəyənlər üçün, yəni hansı məsləhətləriniz, tövsiyələriniz var? Onlar nələrə diqqət etməlidirlər, onlara nələr lazımdır bu yolda? Yəni bu yolda əsas fiziki hazırlıq və psixoloji hazırlıqdır. Yəni bunların hamısı tamamlansa, orada belə deyək, dağlarda bir xüsusiyyət var ki, insan müəyyən hündürlüyü keçdikdən sonra orada artıq fiziki güc də rol oynasa da artıq psixoloji gərək insana hazır olsun. Yəni dağ xəstəliyi deyilən bir şey var ki, o yəni hər bir insanı tuta bilər. Yəni, dağlardan anlayışı olan insanlar bilir bu xəstəliyi nədir. O da biraz ciddi bir problemdir. Ona görə gərək insan həm psixoloji tərəfdən, həm fiziki cəhətdən hər tərəflə hazır olsun ki, yəni, dağlara qalxsın, hündür zirvələrə qalxsın. Rasim, ümumiyyətlə, ekstremə, deyək ki, bir həyəcan kimi baxanlara hər zaman bir heyrətlə yanaşmışam. Bax, amma burada böyük bir risk də tələb olunur. Yəni, siz bu balansı necə qurursunuz? Ekstrem, açıq mənim özümün hündürlük qorxusu var. Mənim hündürlük fobiya deyilən bir şey var, məndə də var. Sadəcə, yəni mən ekstremi ən azından sevdiyimə görə, yəni ən azından çalışıram ki, yəni hər tərəfli, yəni bu işlə məşğul olum. Yəni fobiyam olsam belə, yəni belə deyə öz fobiyalarıma üstün gəlməyə çalışıram. Yəni qalib gəlməyə çalışıram hər dəfə. Rasim, bax indi videoları biz izləyirik. Hündürlükdən tullandığınız yerlər var. Bax bu yerlər haradır? Bu Yeni Zelandiyada bu hündürlükdən tullandığım yer Yeni Zelandiyada. Yəni bungee jump-ın yarandığı vətəni sayılır. İlk dəfə AJ Hackett bungee jump orada eləyib, ona görə də vətən ora sayılır. Səhv eləmirəmsə, özü də Yeni Zelandiyalıdır. Və orada yaradıb, ona görə də mənim də bildiyimə görə, yəni araşdırdığıma görə ən hündür suya daxil olan jump bu olduğuna görə buradan tullanmağa qərar aldım. Yəni, bilməm, açıq biraz yuxarıda olanda biraz qorxuluydu, amma yenə də qalib gəlib tullana bildim. Rasim, indi siz söhbət edirsiniz, yəni dinlədikcə görürəm ki, siz bir çoxlarının arzularını reallaşdırmışsınız, həyata keçirmişsiniz. Bundan sonra hansı arzularınız var ki, yəni hədəfdə onlar dayanır? İlk dəfə səyahət edənə kimi arzularım sadəcə arzu olaraq qalırdı. Yəni bir çoxlarımızın kimi sadəcə belə heç bir planlaşdırma olmurdu, onları həyata keçmək olmurdu. Sadəcə ilk dəfə getdikdən sonra gördüm ki, yəni bütün arzuları gerçəkləşdirmək olar. Yəni bunlar əl çatmaz deyil. Yəni belə planlar qarşıda hal-hazırda planlarımız, yəni dediyim kimi, Seven Summit və maddi durum, vaxt, nə bilim indi, bunlar hamısı bir yerdə qismət olsa inşallah tamamlamaq istəyirik bizdə. Siz hal-hazırda 3 zirvəni qət etmişsiniz, fəth etmişsiniz, qalıb 4-ü. Bəs bu 4-ünü, yəni hansı aralıqda, hansı müddətə yəni fəth etməyi düşünürsünüz və burada hansısa bir yaş, deyək ki,
məhdudiyyəti var ki, bu yaşdan sonra olmaz bu idman növü ilə məşğul olmaq? Xeyr, bağçılıqda elə bir məhdudiyyət yoxdur. Yəni, insan, səfirəməmsə, 75-85, səfirəm 90 yaşına qədər dağlara qalxan var, zirvələrə qalxan var. Yəni, dağlar yaşa baxmır. Dağlar fiziki durumun yaxşı olduqdan sonra, yəni sağlamlıq yerində olandan sonra, yəni o, məncə, yaşa baxmır. O, insanın özündən asılıdır əslində. Yəni, evdə yatmaq və yaxud dağa qalxmaq nə deyir bir. Ona görə, yəni, qarşıda olan məqsəd, o, hansısa bir vaxt götürməmişik ki, 3 ilə, 5 ilə tamamlayaq, bu, hansısa qismət olsa, yavaş-yavaş indi gedirik. Yəni, qarşıda daha çətinlər gəlir, artıq növbəti 4 daha çətinlərdir. Ona görə də görək. Elə işiniz də sizin bu səyahət məsləhətçisisiniz. Yəni, maraqlıdır ki, bu səyahətlərə bu qədər maraq, yəni öz təcrübələrinizi sizə yaxınlaşan deyək ki, insanlar olur ki, kim səyahət etmək istəyir. Onlara yəni məsləhətlər görürsüz və yaxud ekstremi sevənlər ola bilər aralarında, ümumiyyətlə, ekzotik yerlərə getmək istəyənlər ola bilər aralarında. Siz öz təcrübələrinizi onlarla bölüşürsünüz? Əlbəttə, yəni işimdə onsuz da yəni yaxınlaşan, yəni harasa getməyi planlaşdıran, əgər orada olmuşamsa, ya olmamışam, sonsuz da araşdırmaq o qədər çətin deyil, yəni internetdə hər şey var. Yəni, ona görə ən azından öz məsləhətlərimi, yəni bunları bazardığım qədər çox məlumat verməyə çalışıram ki, daha ətraflı. Çünki hər dəfə getdikcə, hər dəfə daha fərqli gəzirsiniz. Yəni, bir dəfə fərqli, bir dəfə get-gedə belə deyir, insan puxtələşir. Ona görə yeni təcrübələr əldə edir. Əlbəttə, hər gəzintidən yeni təcrübələr əldə olunur. Ona görə də o təcrübələri hamı ilə, tək mənə işdə yaxınlaşan insanlarla yox, ətrafımda dostlarıma, tanışlarıma, bunları hamı ilə bölüşürəm. Rasim, sizin kimi səyahəti sevənlər, çoxlu səyahət edənlər, ekstremlə bu cür maraqlı yerləri kəşf etmək sevənlər, sonda nəsə bu xatirələrini kitab halında deyək ki, çap edirlər, istəyirlər ki, xatirələrini daha çox insanla bölüşsünlər. Sizdə necə? Yəni, ən bu kitabı yazsaz deyək ki, ən maraqlı, ən yadda qalan hansı xatirəniz olardı ki, onu orada mütləq qeyd etmək istəyərdiniz? Yadda qalan hadisələr çoxdur, ümumiyyətlə. Yəni, çox şey qeyd eləmək olar. Amma belə, məsəl üçün, ekstremal, sırf çox pis anları yaşadığımız Ən təhlükəli olan, anlar olan bir epizodum olub ki, yəni Elbrusda 4800 metrdən axırıncı zirvə yürüşünə qalxanda çox pis hava şəraitinə düşdük. Yəni, güclü bir borana düşdük və videoda da göründüyü kimi. Yəni, 7 nəfərlik qruppaydıq və bizi Viktor Bobok aparırdı. Dünya alpinizminin əfsanəsi də hal-hazırda. Yəni, onunla birgə qalxırdıq və 7 nəfərdən ən axırıncı gələn də mən idim. Dəhşət çox yorulmuşdum. Yəni, olurdu ki, zirvəyə 200-300 metr qalmış geri dönmək. Beynimdə geri dönmək planları zad cızırdım ki, yox. Amma yenə də iradə üstünlük təşkil elədi, üstün oldu. Və mən axıra kimi zirvəyə qalxa bildim, amma yəni, o əziyyət və geri dönüş o havada çox əziyyətli oldu. Yəni, barmaqlarım, ayaq barmaqlarım hamısı belə deyə donmuşdu. Yəni, uzun müddət donmuş formada qaldı. Amma yəqin ki, orada xüsusi təlimlər keçirir, yəni hər bir hava şəraitinə, hər bir ekstremal vəziyyətə hazır olursunuz. Bəli, bəli, əlbəttə. Nə qədər ekstremal vəziyyətə hazır olsanız da, dağlarda belə bir qanun var. Əgər yoruldunsa, qalxa bilmirsənsə, geri dönməlisən. Çünki dağ həmişə orada dayanır, amma sənin həyatın bir dənədir. Yəni, sən dağı sabah da gəlib qalxa bilərsən. Amma davam eləsən, o dağ xəstəliyi deyilən bir şey var. O çox təhlükəli bir xəstəliyidir. Yəni, ona görə, yəni, əgər gördünüz ki, yorulursunuz, geri dönmək lazımdır, geri dönməyə qərar almaq lazımdır. Sadəcə mən qalxanda çox yaxın idi, yəni zirvəni görürdüm, ona görürcə geri dönmək, 50-60 metrə görə geri dönmək istəmirdim. Vəziyyətim də o qədər pis deyildi, sadəcə fiziki olaraq elə bir çox yorulmuşdum. Bilmiyorum, hava şəraitindən idi, yənədən idisə. Rasim, sizə təşəkkürümü bildirirəm. Çox sağ olun, həqiqətən çox maraqlı söhbət alındı. Siz, deyək ki, bu son 3 ildə 21 ölkəni səyahət etmişsə, ümid edirəm ki, MAQİN növbəti qonağı olanda bu say daha da artacaq, daha yeni təcrübələrlə. Arzularınızı yenə də bir çoxunu reallaşdırmış, yenidən qonağımız olacaqsınız. Çox sağ olun. Çox sağ olun, sizə də minnətdarım. Çağırılığınıza görə. Bugünkü görüşümüz sona çatdı. Məncə, bugün də çox maraqlı tanışlıqlarla əlamətdar oldu. Yenə gələcək, gözləyin. Unutmayın ki, biz də sizi gözləyirik. Uğur qazanan, təşəbbüsləri, ideyaları ilə tanınan heç bir gənc diqqətimizdən yayınmayacaq. Görüşərik dostlar, hələlik.